Zilhiccanın 9-cu günü günəşin doğması ilə həcc edənlər həccin ən böyük rukununu yerinə yetirmək üçün Uca Allahın lütfü, ucalığı, şərəfi və əzəvətinə görə o günə and içdiyi əzəmətli və şahid olunan günlərdən birində Ərafəyə yönəlirlər. Uca Allah buyurur: "And olsun vədə verilmiş günə, and olsun şahidlik edənə və edilənə. Şahidlik edilən gün Peygəmbərin sallallahu əleyhi və səlləm xəbər verdiyi kimi Arafa gündür. Bu günün digər günlərdən üstün cəhətlərindən biri də budur ki, bu gün Allah adam övladlarından əhd götürüb. Bu gün Allah dinini kamilləşdirdi və peyğəmbərə sallallahu əleyhi və səlləm və onun ümmətinin olan nemətini tamamladı. Bu gün günahların bağışlandığı və cəhənnəmdən qurtulma gündür. Bu gün Arafada duranlar üçün bayram gündür. Peyğəmbər sallallahu əleyhi və səlləm Həcdə olmayanlara o gün oruç tutmağı tövsiyə etmişdir. O buyurur: "Arafa gününün orucu Allahdan istirəm ki, bir il keçmiş, bir il də gələcək günahlara kəffarə olsun." Arafada zəvvarlar gün batana qədər uca Allah'a boyun əyib yalvararaq dua edir və Allahı zikr edirlər. Uca Allah həmin gün ərəfəsində mələkləri önündə onlarla öyünür. Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Ən xeyirli dua Arafa günü edilən duadır." Mənim və məndən əvvəlki peyğəmbərlərin söylədiklərinin ən xeyirlisi isə budur. Lə iləhə illəllahu vahdəhu lə la şərikə leh. Lehül mülkü və lehül hamd və huve alə kulli şey'in qədir.